Otlar da bir karşılarında otları giydiler. Normallar dövlət proqram çərçivəsini engəlir. İsteyen adam yani ala bilər. Bir dənə də ala bilər. Nə qədər istəsə də yani. Cins şivəs mallar. Bonussuz. Avustralya'dan geldi bu mallardan. Büyük yaşayan mallar. Allah'ım işimiz helal olsun. Ha, hoş gördük. Sağ olun. Yaxşı olasınız. Allah xeyir versin. Sağ olun, Allah bərəkət versin. Çox sağ olun, minnətdaram. Vallahi işiniz çox xeyirxahişdir. Dünən də üzrü sayın çəkinişinizdə iştirak edə bilmədik. Bəzi görüşlərimiz var idi. Neyi demek istedim? Yani mallarımız göz qabandadır. İndi təzə malımız gəlir simental. Dünən sizə demişdim. Bəli, bəli, onlar. Təxminən maşınımız yolda da çatmaq mərhələsindədir. İndi inşallah izləyicilərimiz görəcək simentallarımızda, bronşivestlərimizdə. Mən çətin işdir sizin işiniz. Allah sizləri var eləsin. Gecənin bu vaxtı xalqımız üçün çəkib yerləşdirirsiniz. Bir kanala yerləşdirirsiniz ki, xalqımız bütün canlı yayımlarda görsünlər. Çıxışlarımızı da görsünlər. Bronşivestlərimiz belə deyək də, bunlar bizim iqlim şəraitinə Xəqanın mənimdə verişini demişəm. Tamamilə örgənmiş maldır. Bunun elə bir qüsuru yoxdur ki, bizim iqlim şəraitində. O qüsur ola. Yəni həm istiyə dözümlüdür bu mal. Bəli, bizim iqlim şəraiti üçün çox güclü, yüksək səviyyədə adaptasiya olur. Baxın, indi bəli. Qış şəraitidir, payız ayındadır. Bəli. Bunların yani bu şəraitdə saxlamaq olar mı, yoxsa bu bağlı yerə salatsız bunlar? Yox, bunlar bu dəqiqə hələ ki mumallar çöldə qalır. Müəyyən bir vaxta qədər noyabr ayının ortalarında hava şəraitindən asılı olaraq hava şəraiti sərt olarsa yəqin ki tövlə şəraitinə keçiləcək. Yəni mən bilirsiniz nə üçün deyirəm? Xarici ölkələrin kanallarında izləmişəm. Bunlar hətta üstü də heç açıq olur. Üstündə bir şey bağlanmırlar. Sadəcə olaraq açıq bir əraziyə salırlar, qaroda, qar da yağır. Yəni bunlara söyüq... Orada qıda rasyonu var. Enerji, protein balansları tənzimlənənə sonra o cür ola bilər. Amma bu formada ola bilməz. Hə, yəni söyüq bunlara bir o qədər təsir eləmir, bildiyim qədərilə. Bəli, bunlar həm isti şərait üçün, həm söyüq şərait üçün hesablanmış mallardır. Bizim də iqlim şəraitində çox yüksək səviyyədə adaptasiyonlar. Xəqanın müəllimdə kanalda da demişəm, indi də deyirəm. İndi Xəqanın müəllimdə yəqin ki, çəkilişlər olacaq 3 dəqiqəyə. Simentallarımız gələndə orada da simentallar haqqında, bronşivestlər haqqında yenidən məlumat veriləcək. Təxmini 2 yaşları var da bunlar. 14 ayında, dünən də dedim sizə, 14 ayında bunlar artıq mayalanma prosesinə başlayırlar. Yəni bu Avropada alimlər, onu saxlayan alimlər, yetişdirən alimlər 14 ayından tez mayalanma eləmirlər. 14-16 özlərinin həvəsi olsa da yəni gözləyirlər. Bəli, o mərhələ var, o mərhələni gözləyirlər. Bunlar süni mayalanmadımı yoxsa təbii üsulla mayalanmadı? Avropada yəqin ki, çempionlardan hamısı toğulmuş toxumlardır. Süni mayalanmadı hamısı. Hə, süni mayalanmadı. Yəni bu məlumat var sizdə, eləsini soruşmaq istəyirəm. Bəli, yüksək belə deyək də göstəriciləri olan suyunu mayalanma çempionlardan almış toxumlardan. Yəni o çempionlarda ki onun ana gen faktorda, ata gen faktorda yüksək nəticələn. Bunlarda nəsə dəyişiklik olubmu yoxsa elə bunlar, olduqları kimidir? Bunlar olduqları kimidir. Bronşivest, bronşivestdir. Hə, yəni elə əvvəlcədən də bronşivestlər bu formada. Bəli, dünya tarixi. Yəni mələz deyil də bunlar. Bunlar heç bir zaman mələz deyil, hamısı bronşivestlərdir. Hə, təmizdirlər bunlar. Bizim hətta elə izləyicilərimiz var ki, bunu kanalda da baxanda bilirlər. Bu yaxınlarda dünən bir həftə bundan qabaq Xəqanın müəllimi çəkilişində şərhlərdə bir yoldaş yazmışdı ki, bəli, 100% bronşivestdir. Elə izləyicilərimiz var, elə qardaşlarımız var, yoldaşlar var ki, baxan kimi deyirlər ki, qiymət verirlər ki, bronşivestdir. Bəli, mən internetdə də axşam yəni özüm də maraqlandım bu mallar haqqında. Bəli. Avropa ölkələrində çox yayğın bir heyvandır. Yəni orada bundan bəli. Saxlayırlar. Həm ətli, həm də südlük bəli, bunların həm ətlik, həm südlüklə bərabər də bunların yaxşı ki, üstün cəhətlərindən biri də odur ki, bu gün Xəqan müəllimin kanalda da demişəm, Siyavuş müəllimin çıxışı da var idi orada, Ağdamın Çıraqlı kəndində. Onda da demişəm, bu malların
yağları, yağları, o hansı ki üstündə yağlılıqları. Yəni yüksəkdir, həm də bunların yağı bizim öz dədə baba yerli malımızın yağı kimi tam təmiz sarı olur. Yəni digər cinslərin yağı sarı rəngdə deyirlər. Xeyr, yağ sarı rəngdə deyirlər. Onlar ağ və digər belə deyək də sarıya çalan ağdır. Yəni amma bu bronz şivəslər bunların öz bizim Azərbaycanda istehsal olunda o yetişdirilən mallar kimi sarıdır. Hazırda sizin bu mallar neçə gündür burdadırlar? Bir həftədir. Neçə gün saxladıqdan sonra satışa başlayırsınız? 21 gün. 21 gün satış yoxdur. Bəli, satış var. Seçilirlər 21 gün karantin müddətini bitirməlidir. Yəni gəlib özləri seçirlər bir kan nömrəsi ilə. Seçirlər, pulları keçirlər 21 gün tamamlanda həm o keçirilən o malı seçən adamlar öz mallarını qul aplikasiyasına uyğun olaraq maşınlarla gəlib mallarını daşıyırlar öz yaşadıkları əraziyə. Aha. Bunu bir dənə də ala bilərlər. Say məhdudiyyəti yoxdur. Xəqan məmlə kanalı demişəm ki, say məhdudiyyəti yoxdur. Aha. Yəni elə Xəqanlı kanalından izlədim, bir nəfər bundan alıbdır. Təsadüfən sizin malların içərisində gəlmişmiş. Bilmirəm nə qədər öncə. 2020-ci ilin yanvar ayının 16-sı idi ya 17-si idi səhv eləmirəmsə, tarixini dəqiq deyəmərəm. Bir maşında bir dənə bronz şivəs gətirmişdik. Özümüz üçün belə deyək də göstərmək üçün ki, yəni belə bir cins var. Həmin Ağdamı Çıraqlı kəndindən Siyavuş müəllim var. O gəldi, gördü, dedi qardaş bu malı alıram. Malı aldı, bu gün də mal həmin mal doğdu. Bu gün özünün dediyinə görə əvvəl 20 litr olub, o 3 həftə müddətində o doğuşun sınaq mərhələsində olan 20 litr, sonra isə 30 ayın axırda dedi ki, 30 üstə gəl 40. Yəni 40. Hətta 30. O 45 litrdən də deyir yuxarıdır. 40-ın da üstündədir dedi. Dedi. Elə 40, bir söz deyir. Bəli, elə bir şey dedi. Yəqin ki, ən yaxşısını özü bilir. Yəqin. Amma mən biz monitorinq edəndə özü də dedi ki, qardaş, mən çox razıyam. Nə qədər elədik süd litrajını demədi, dedi çox razıyam. Yəni sizdə 30 dedi, sonra dedi ki, 40-ın üzərindədir. Yəni mən elə istəyirəm ki, bütün mallarımız hamısı 30 litr versin. Bizim 30 litr bir... Siz 20 litr deyirsiniz də yəni? Bir, biz qorxuluq olaraq 20 litr deyirik. Aha, yəni şişirdimə rəqəmlərə. Həmin insanın praktikasına uyğun mən deyirəm. Bəli, o adamın da dediyinə görə, dediyinə əsasən və özü artıq deyir ki, 30 litr süd verir. Sonra da axırda çıxışında da dedi ki, gülə-gülə dedi ki, qardaş, 30 üstü olan 40-dır. Yəni 10 litr də dedi ki, hələ o 40 olur. Bu malların yəni orada Avstriyadan gəlib də mallar. Bəli, Avstriyadan gəlir. Hə, orada yəni bunları sizin kanalda mən izlədim. Bəli. Maşına mindirərkən gördüm. Onların şəraiti demək olar ki, 5 ulduzdur da, belə deyək. Biz də bunu o şəraitdə saxlaya bilmirik. Biz yox, indi inşallah bu gün böyük təsərrüfatlar var ki, ölkədə, Azərbaycan ölkəsində böyük təsərrüfatlar var ki, artıq uca o siz dediniz 5 ulduz o stillər keçirlər. O tölə stillərinə keçirlər. Artıq inşallah bizim qarşıdakı müddətlərdə bizdə də inkişaf mərhələsi var. Bizdə də o dedikləriniz olacaq. Təbiidir ki, qüsurlar var. Mən Allah Taala'dan yenə arzu edirəm. Allah Taala hamıya ruzi bərəkət versin, pul yetsin. O Avropadan da yaxşı biz tölələr çək. Bu mallar onlardan da yaxşı saxlayır. Yəni başa düşdüm, onlar iş adamları üçün nəzərdə tutulur. Bunu kimsə tək alsa, öz köhnə pəyəsində saxlaya bilərmi, yoxsa... Dedim axı ki, əvvəl Navai müəllim. Dözümlüyünü bildik. Bizim bunların bizim iqlim şəraitində, istənilən şəraitdə yaşamağa gücü çatır. Hazırda bunlara yem də verilirmi, yoxsa? Bəli, təbii ki, bunları yemləmə gedir. Karantin müddətində yemləmə gedir. Müəllim, bunların çəkiləri nə qədərdir? Bunların ən balacası 500 kilodur. 500 kilodur. Yəni çəkilibdilər mi bunlar? Bəli, bronşivestdə simental qədər vestdə döyül. Aha. 500 kilodan 680-700 kiloya qədərdir maksimum. 700. İçində 4 dənə malımız var ki, 30 baş maldan. Bunların 4 dənəsi 800-810 kilodur. Yerdə qalan 500-600. Bu indiki bronz şivestlərdən söhbət gedir. Bəli, bronz şivestlər o qədər də vəs ağır vəsə məxsus deyirlər. Aha, amma deyirsiz bunların içərisində 900 kiloya yaxın olan? 800 kiloya yaxın olan. 800 kiloya yaxın olan? Bəli, mallarımız var. Aha. Yəni bu belə deyək də bütün Azərbaycan iqlim şəraitinə hesablanmış, adaptasiya olunmuş. Adaptasiyasını çox yüksək səviyyədə keçir bunlar. Bunların bala verməsi çox yüksək səviyyədədir. Bunlar heç bir zaman belə deyək də el arası ilə deyək qısır qalmır, baladan qalmırlar. Yəni o mayalanma prosesini heç bir zaman geçdirmirlər. Qida rasionu düzgün olsa bunlarda hər şey yüksək səviyyədə gedir. İndi belə deyək də bunların balası da mı şivəs olacaq yoxsa? Təbii ki, bronz şivəsdir. Başqa sort mayası deyil. Heç bir qatqarı yoxdur. Heç bir qatqarı yoxdur, bilin biləsiniz.
Bunların növbəti dəfə elə bir ki, bəli, həvəsə gəldikdə normal kələ ilə mi bunları yəni görüşmək lazımdır? Təbii yoksa... kələdir. Normal kələdir, təbii kələ də var, suyunu maylanma da var. Bəli, hansı daha yaxşıdır? Öz genindən olsa təbii kələ yəqin ki yüksək səviyyədədir. Öz genindən olsa. Bunu almaq istəyənlər necə eləməlidir? Hansı prosesdən? Bir şey deyim, elə maylanma prosesi ilə bağlı bir şey deyim. Bizə ölkədə baytar həkimlər baxın, belə çətindir mənim üçün haqqı demək. Azərbaycanda bronşivestlər qıt olduğuna görə, bu o cins malın Azərbaycana gəlişində bronşivestlər az gəldiyinə görə bunların təbii kələsi az tapılır. Simentalda daha çoxdur, Holsteyndə daha çoxdur. Bu malda yəqin ki müəyyən bir zamana qədər biz bu layihədə yeni başlayıb bu layihəni davam elətdirəcəyik. Müəyyən bir zamandan sonra dəvir ki bunun təbii kələsi %100 hamı rahatçılıqla tapa biləcək. Bunları almaq şərtlərində yəni deyə bilərsiniz. Deməli deyim də sizə Novay müəllim, hər bir vətəndaş öz yaşadıkları ünvanda dövlət aqrar inkişaf mərkəzləri var. Dövlət aqrar inkişaf mərkəzlərinə müraciət edə bilərlər. Kənd təsərrüfat idarələrinə müraciət edir. O kənd təsərrüfat idarəsinin heyvandarlıq sektoru var. Sektor müdirlərinə müraciət edirlər. Sektor müdirləri yaranmış daimdə, yəni dövlət aqrar inkişaf mərkəzində yaranmış həmsə ilə bağlı vətəndaşın damına, otuna, yem bazasına baxırlar. Həmin baxışdan sonra qərar çıxardırlar, rəyi məktubun verirlər, dezinfeksiya aktını verirlər rayonun baş baytara kimi. Vətəndaşlar da onu bizə mal almaq üçün müraciət edirlər, həmin rəyindən, məktubdan. Çox adam elə bilir ki, Novay müəllim, bu çox çətindir. Xeyr, çətin deyil. Dövlət aqrar inkişaf mərkəzləri yox, yüksək səviyyədə fəaliyyət göstərdirlər. Maraqlıdırlar bu işə. Bəli, o qoyulan kriteriyalara uyğun olan bir şey varsa, bəli, təbii ki, hamının rəyi məktub verirlər. Belə bir şey deyim də, dediniz ki, bu malların həm sığortası var, həm qarantiyası var. Bəli, üçlü sığortası var. Üçüllük sığortası var. Bəli, hər bir aqrar sığorta fondundan hamısı sığortalanır. Yəni belə deyək də, şər deməsək deyir, xeyir gəlməz. Mala nəsə olarsa, bəli, nə olur? Sığorta müqaviləsində nə var, hamısı ödənilir. Yəni pul mu ödənilir, yoxsa əvəzində yox, başqa mal mı? Yox, pul ödənilir. Vətəndaşa demişdim, pul ödənilir. Bəli, hesablarına köçürülür. Yoxsa mən elə başa düşdüm ki, başqa mal verilir əvəzində. Xeyr, xeyr, pulla ödənilir. Çox inkişaf eləyir sığortamızda. Allah Taala'ya şükürlər olsun bu gün. Ölkəmiz inkişaf edir, sığortamız da inkişaf edir. Heç bir çətinliklər yoxdur. Malın sığorta hər hansı bir hadisə baş verəndə sığortaya düzgün müraciət olunsa, vaxtında müraciət olunsa, sığorta da gəlir yerində, baytar həkimlər baxır, rəy verirlər. Rəyə əsasən qoymuş diaqnoz olsa, malın vətəndaşa dəymiş ziyanlar ödənilir. Müalicələri necədir yəni bunlarda? Çox asandır. Siz özünüz nəzarət edirsiniz mi satışdan sonra, yoxsa siz satdınız da siz deyil? Yox, biz satandan sonra bunu rayon baytara, nədir, daimlərdə, sektorlarda da nədir, qeydiyyat alınır, rayon baş baytara həkimləri vaxtında Allah canları sağ eləsin, bütün vaksinasiyasını keçirirlər. Yəni özləri nəzarət edir. Bəli, dövlət öz hamısı nəzarət edir. Bir dənə də olsa, 5 dənə də olsa fərqi yoxdur. Ərazidə hamısı vaksinasiya prosesini keçirlər. Aha. Qiymətlərlə bağlı da olsun ki, bizi çox maraqlandırırlar. Kim müraciət eləsə, biz zəng açarsan, biz zəng vasitəsilə. Bəli, hamısını deyəcək ki, nədir, nədir. Yəni qiymətlərdə dəyişiklik var mı ki, aşağı yuxarı? Heç bir dəyişiklik yoxdur. Hamısı bərabər qiymətdir. Hə, hamısının qiyməti eynidir. Eynidir. Çox sağ olun, minnətdaram. Minnətdaram, Allah sizdən razı olsun. Bəxt Xaqan müəllim də çəkişində demişəm, Tahir müəllim çəkişində deyirəm, qardaş, sizin bu layihəniz çox super layihədir. Qardaş, gecənin bu vaxtında gəlib çəkirsiniz, xalqımıza çatdırırsınız bunları. Allah canınızı sağ, keyfinizi kök eləsin, qardaş. İynəyə almaq istəyən Tahir müəllimi, Navay müəllimi, Xəqan müəllimi kanala girir, iynəyə baxır, görür, götürür, zəng gəlir. Yerləşdirilmiş nömrələrdə. Maşın almaq istəyən Navay müəllim, kanala girir, istədiyi maşını alır. Götürür, zəng gəlir, alır. Bərdə bazarına 5 tərəf maşın satılırsa, onun üçün Navay müəllim sizin kanalınız nəticəsində satılır. Bir dənə də sonda sualımız buyurun. Yarandı, daha doğrusu indi siz dediniz. Ola bilərmi ki, məsəl üçün, burdan görələr həmən malı, məsəl üçün, sizə şəkilini oradan skrin eləyib göndərək ki, bax, mən bu malı istəyirəm. Qulaq bilkası düşürsə, həmin malı istəyirsə, satılmıyorsa mal veriləcək. Hə, qulaq bilkasını görə bilirlərsə, yəni növrəsini desələr, siz bəli, həmən malı onlar üçün saxlaya bilərsiniz. Xeyir uğur olsun. Çox sağ olun, minnətdaram. Allah Taala hamıya ruzu bərəkət yetsin, can sağlığı versin. Yenə deyirəm, Allah Taala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, bütün xəstələrimizin şəfasını Allah Taala versin. Amin.